2 dəfə məni icbar etdirmişsə ortadan göndəriblər pensiyaya nə əlaqədar. Pensiyası kəsilib. Bir dəfə gəlmişəm, sənət almışam. Axırlar deyirlər bu düzgün deyil. Kanalımıza müraciət edən Astara rayon sakini Zabir Məlikov bildirir ki, onun oğlu xəstə olduğu halda onun pensiyası dayandırılıb və aidiyyatı qurumlara müraciət etsə də, indiyə dək müsbət nəticə əldə etməyib. Əlavə edir ki, oğlunun əməliyyata ehtiyacı var, lakin icbari tibbi sığorta isə onları incidir və bununla da oğlunun əməliyyat olunması uzadılır. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək onlara köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Zabir Kamiloğlu Astara rayonundan gəlmişəm. Uşağım da xəstədir, hal-hazırda yanımdadır, Bakıdadır. 2 dəfə məni icbari tibbi sığortadan göndəriblər pensiyaya nə əlaqədar. Pensiyası kəsilib. Bir dəfə gəlmişəm, sənət almışam. Axırlar deyirlər bu düzgün deyil. Bəzən yenə göndərirlər. Bu icbari tibbi sığorta olduğuna görə çox incidirlər. Yenə gəlmişəm bura. Çöllərdəyim burada, kvartirant qalıram, cibimdə də pul yoxdur. Uşaq katatevdədir, pampersdən istifadə edir, sidik budur, hamısı bura. Çölə çıxmaları hiss eləmir, ayağı deformasiyaya uğrayıb, təmiz əyilib, 90% dərəcə əyilib ayağı. Əməliyyat olunmalıdır, köməklik lazımdır bizə. Soğurta da incidir, soğurta incidir belə, yəni yubadılır, yəni nəqdi pulla olsa yubadılmaz. Bu göndərir onun yanına, o göndərir bunun yanına. Burada bunu eləmək olmaz. Mən də bilmirəm harda eləmək olar. Kimin yanında fakt bu uşağın pulu kəsilib. Günə 27 manat bunun rasxodu var. Anam da insult keçirdi. 7 ildir yorğan döşəkdədir. Özüm də xəstəyəm. Bel dislərində qaçma var. Ağır yük olmaz. Bu uşaq 45 kilodur. Bunu hospitallarda lift işləmir 5-ci mərtəbəyə qaldırıram. Bu otaqdan aparıram olursa otağa. Hamısı mənim üstümdədir. Ayağımda oynaqda, dizdə artroz var, duzluq var. Çox ağırdır. Xahiş edirəm bizə köməkliyə eləyəsiniz.